Azərbaycan regionun əsas ölkəsi kimi nəqliyyat və logistika qovşağının mərkəzinə çevrilib. Yarım il ərzində strateji yol xəritəsi üzrə hazırlanan hesabat bunu deməyə əsas verir. Azərbaycan həyata keçirdiyi nəqliyyat və logistika layihələri ilə Şərq-Qərb və Şimal-Cənub ticarət dəhlizinin ən strateji tranzit mərkəzlərindən birinə çevrilməyi hədəfləyir. Logistika və ticarətin inkişafına dair strateji yol xəritəsində bu hədəflərə çatmaq üçün görülməsi vacib olan işlər öz əksini tapıb. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin mütəxəssisi Zaur Qardaşov deyir ki, 2017-ci ilin ilk 6 ayı ərzində strateji yol xəritəsində müəyyən edilən tədbirlərin 6%-nin icrası tamamlanıb. 45%-nin icrası üzrə isə işlərə başlanılıb. Bu 6%-lıq görülmüş işlərin içində çox ciddi sektorda çox ciddi dönüş yaradacaq gələcəkdə və Azərbaycanın beynəlxalq ticarət qovşağına çevirəcək bir sıra məsələlər qoyulub. Bizim də qarşıda duran ən vacib məsələlərdən biri də hesab edirəm ki, bütün nəqliyyatın bütün sahələrinə özəl investisiyaları, özəl sektoru cəlb etməklə bu sahədən inkişafına nail olmaq olar. Ələtdə tikilən Bakı Beynəlxalq Dəniz Ticarət Limanı, Azad Ticarət Zonası, Bakı-Tiflis-Qars Dəmir Yolu xətti, həmçinin tikintisi ilin sonuna kimi başa çatacaq Astara-Astara Dəmir Yolu xətti, Azərbaycanın üzərindən həyata keçirilən ticarəti bir qədər də genişləndirəcək. Yeni Bakı limanı və Azad Ticarət Zonası Şərq-Qərb və Şimal-Cənub nəqliyyat dəhlizinin tam mərkəzində yerləşir. Yəni Şimal-Cənub nəqliyyat dəhlizindən daşınan yüklər və Şərq-Qərb dəhlizindən daşınan yüklər Ələtdə Azad Ticarət Zonasından bir mərkəzləşdirilmiş formada toplanıb, əlavə dəyər qatılıb və yenidən paylanması, yəni distribyusiya bir paylanma mərkəzinə çevrilməsinə xidmət edəcəkdir. Xudayar Həsənlinin sözlərinə görə tranzit yük daşıma maların həcminin artırılması istiqamətində görülən işlər artıq nəticə verir. Belə ki, 2017-ci ilin 9 ayı ərzində Bakı Beynəlxalq Dəniz Ticarət Limanından qeyri-neft məhsullarının ötürülməsində 33% artım qeydə alınıb. Səbuhi Turan, Vüqar Xanlarov, ATV Xəbər.